24 dakikalık programımız yine de sizindedir. Bugün ülkemizin regionlarının problemindən söhbətimizi devam etdirəcəyik. Yani evvelki verilişlerimizde de biz regionlardaki problemlerden danışmışıq. Bugün de yine de Azerbaycan'ın önemli bir bölgelerinde olan, neye göre önemli deyirəm, Tərtər zaman zaman cəbhənin əsas xəttində olub, Tərtər zaman zaman mübarizədə olub. Bugün Tərtərdə neler baş verir, bugün Tərtər insanının durumu necədir, Tərtərdə haksızlıklar var mı, Tərtər icra başçısının son fəaliyyəti ilə bağlı etatis.com saytının baş redaktoru Şəhriyar Məczizadə sos signalı çalmışdı. Nə baş verir? Bütün məsələlərə aydınlıq gətirməkdən ötürü Şəhriyar bəyi verilişimizə dəvət etdi. Şəhriyar bəy, xoş gördük. Xoş gördük. Keçmiş olsun hər halda. Yəni, məsələnin mənim üçün daha çox mənəvi tərəfi önəmlidir. Yəni, hər halda həm Sərdar bəyin, həm İskəndər bəyin Azərbaycanın ictimai-siyasi həyatında, Azərbaycanın müstəqilliyə çatmasında rolları var. Xüsusilə Tərtərin müdafiəsində Sərdar bəyin rolunu inkar etmək geç şeydən haqsızlıq olar. Və bugün Sərdar bəyin yurduna bu qanunsuzluqlar edir. Bizi də bu narahat etməyə bilməz. Ona görə sizin dilinizdən eşitmək istəyirik bir də, yəni bizim izləyicilərimiz üçün, kanalın üç izləyiciləri üçün ki, geç şeydən nə baş verir? Təşəkkür edirəm. Buyurun. Deməli, mən evdə bilirsiniz ki, adətən bu işlərlə məşğulunda, kitab tərcüməsi ilə məşğulum. Kitab tərcümə elədiyim vaxtlarda telefonumu keçirirəm. Keçirdiyim, telefonu yandıranda gördüm mənə, gecə saat 12-nin yarısında, yəni gecə saatlarına rast gələn 12 zəng var. Mən bunu açdım ki, bu kimdir mənim 12-nin yarısında yığır, mənim üçün təəccüblüdür. Səhərsi günü bununla əlaqə saxladım. Özünü bir İlqar adında bir şəxs kimi təqdim elədi və dedi ki, mən kriminal aləmdə hörmət sahibiyəm, həbsdən yatıb çıxmışam və evinizin qabağındakı torpağı bizə verə bilərsiniz mi? Mənə verə bilərsən mi? Dedim, boşa düşmədim. Və deyir, bəs mən kasıb oğlanım, imkanım yoxdur. Mən də yatıb çıxmışam. Təbii ki, bu, bəzi də bu jargonla belə. Mən də dedim ki, sənə kim verib mənim nömrəmi? Dedim, mən batçı ilə danışmışam. Batçı deyibdir ki, orada sənə torpaq verəcəm. Və mənim bu təcrübü gəldi. O qədər qeyri-ciddi gəldi ki, yəni təcrübləndim ki, bir rayonun icra başçısı bu səviyyədə nə də düşünə bilər. Maraqlıdır da, yəni. Kriminalın və yaxud hansısa bir cinayət hadisəsini törətmiş bir insanı ictimai fəaliyyətlə məşğul olan bir adamın evinə nə də göndərə bilər ki? Və mən ondan orada mübahisə yarandı. O təhdid tonlajında tanışdım. Mən də təbii ki... Həmin İlqar adlı şəxs. Bəli, bəli. Bu özünü, bunlar üç qardaşdılar və müxtəlif cinayətlər üstündə həbsdə yatıblar. Yəni, bunu Tərtərdə bilməyən yoxdur, mən belə maraqlandım. Düzdür, mən tanımırdım onun özünü, amma Tərtərdə maraqlananda başa düşdüm bu kimdir. Bunların, bu İlqarın qaynatası ilə Müstəqim Məmmədov əvvəllər Tərtərdə, Yevlaqda yaşayanda, Tərtərə gələndə orada alverlə məşğul olublar. Bu yaxınlıq da oradandır. İndi Tərtər əhalisi... Tərtər cəmiyyətində bu adamların əlinə bir qorxu tendensiyası yaradıblar və bu qorxu tendensiyasının içərisində narkotik alveri də var. Mən bu iddiam deyil, ha. Bu ya. Araşdırılmalı bir mövzudur və Azərbaycan Respublikasının hüquq mühafizə orqanları istədiyi anda bunu araşdıra bilərlər. Mən istəmirəm o fotoları yayım. Mən gözləyirəm ki, bu araşdırmalar geçsin. Məndə ona aid faktlar da var. Məsələn, polis orqanlarının əməkdaşları... Bu kriminal dairələrin yanında olan şənliklərində iştirak etməklərinə dair fotolar var. Ondan sonra narkotik alverinə dair fotolar, belə məlumatlar var. Və bunların hamısı çox sərrast şəkildə araşdırıla bilər. Şəhriyar bəy, geç şeydən sözünüzü ona görə kəsmək zorunda qaldım ki, bunlar deyirsiniz ittiham deyil, əslində ittihamdır və əgər fotolar varsa, reallıqlar varsa... Yəni, polis orqanının işçisi ilə, bax, bu kriminal dairələrdə olan adamların yan-yana şəkilləri var. Bu, Daxili İşlər Naziri bu yaxınlarda elə bir hadisədə olmuş bir polis işçini vəzifəsindən tutub azad elədi. Səhvdən Sumqayıtda olmuşdu. Biz siz nəyə görə deyirəm? Tərtər bizim üçün bir də cəbhə bölgəsində olan həssas bir regiondur. Mən 2016-cı il olaylarını unutmamışıq hər halda. Yəni, Tərtərdə belə bir tərbiyə ilə hüquq mühafizə sistemində hal varsa, icra strukturlarında hal varsa, kriminal və reketlər kimlərsə
idarə etmə sistemlərinə nüfuz edə bilirlərsə, bu çox böyük faciələrə gətirib çıxara bilər. Bunların hamısı Müstəqim Məmmədovun öz fəaliyyəti ilə bağlıdır. 2014-cü ildə mən Tərtərdə radikal dindarların bu təbliğatı ilə bağlı yazılar yayınlamışdım. Onda Müstəqim Məmmədov bütün ciddi cəhdlə həmin adamları müdafiə edir, himayə edir və ortaya çıxarırdı. Deməli, bəs nə baş verdi? Daxili İşlər Nazirliyi əməliyyat keçirdi. Prezident aparatının hüquq mühafizə orqanları üzrə iş şöbəsi Fuad Ələsgərovu Tərtərə təhkim elədi və Tərtərə göndərdi. Şeyx gəldi Tərtərə. Bəs yox idi? Bəs Tərtərdə Suriyadan döyüşən bəs o vaxtlarım o döyüşçülər yox idi? Var idi də demək ki. Şəhriyar bəy. İndi də Tərtərin Rüfət bəy, Tərtərin başının həndəvərində Müstəqim Məmmədov gələndən sonra nə qədər hadisələr cərəyan edir? Radikal dini qruplaşmalar. Bunun qabağını bir partiya dövlət aldı. İkinci məqam o hərbi hissələrdə 2016-cı il hadisələri. Bu da müəyyən mənada böyük bir narazılıq yaradı. İndi əhalinin sosial-iqtisadi problemləri, seçki problemləri. Bu sonuncu seçkidə bunların heç birinə mən münasibət də bildirməmişəm. Mən bir şeydən son seçkilərdə özəlliklə bizim dostumuz, partiyadaşımız Tamilə xanım qeyd etmişdi ki, o videoların birində ki, erməninin işğal edə bilmədiyi, təbii ki, Sərdar bəyin orada da zəhməti var. Mən niyə görə İsrail deyirəm? Sərdar bəyin ocağına sən niyə müdaxilə etməlisən? Bir şeydən bu absurddur. Yəni, heç bir dəyərə sığmır. Yəni, erməninin işğal etmədiyi Tərtəri icra başçı işğal edibsə, bu gerçəkdən həmin bölgədə yaşayan insanların faciəsidir. İşğal etmək, yəni o insanlara sahib çıxmır. Hətta mənim eşitdiyimə görə icra başçısı Tərtərdə gecələməkdən belə çəkinir. Belə bir şey də eşitmişdim. Məlumatlar var idi, bəli. Belə bir şey eşitmişdim həmin o dönəmdə. Yəni icra başçısı əslində xalqın önünə də dayanmalıdır, sinəsini irəli verməlidir. Amma bir də gəlir belə məsələlərinə. Mənim maraqlandıran budur, Şəhriyar bəy. Konkret nə istəyir bu adam? Yəni, bu qədər rayonda yer mi yoxdur? Həmin kriminala, həmin, nə bilim, cinayətkar aləmə mənsub olan şəxsə başqa yerdə yer vermək mi yoxdur? Gəlib mütləq həmən sizin torpağa verməlidir. Bu, intellektual göstəricinin aşağı səviyyəsində olmasından qaynaqlanır. İntellektual səviyyəsi aşağı olan məmurlar bütün hallarda cinayətkar qruplarla və yaxud özlərinin törətdikləri əməllərdə mütləq cinayət elementləri olmalıdır. Mən bu vəziyyətdə mən bir şey vurgulamaq istəyirəm. Bu qədər hadisələr baş verirdi. Bu dövlətin analitik mərkəzləri hara baxır? Bunlar bilmirlərmi ki, Boris Yeltsin hakimiyyətdən nə tərk edibdi? İzah verinmi? Əlbəttə, buyurun. Əgər o adamlar da məni dinləyirlərsə, zəhmət olmasa mənim dediklərimi araşdırsınlar. Boris Yeltsin hakimiyyətə gəldikdən sonra onun bölgə vilayətlərində bax, belə kriminal elementlər, xüsusilə də reket psixologiyasına sahib olan dövlətin məmurları onlarla əməkdaşlıq edərək himayəçilik prosesinə olub. Himayəçilik rolunu öz üzərlərinə götürdü. Nə nəticədə baş verdi? Mərkəzi hakimiyyət zəiflədi. Mərkəzi hakimiyyətin böyük məmurları ələ keçirildi, pulla nüfuz edildi və nəticədə Yeltsin hakimiyyəti getməyə məcbur qaldı. 2004-cü ildə Gürcüstanda baş verən o Şevarnadzanın getməyi nə demək idi? Bir baxsınlar da nə baş verir. Mən deyirəm ki, mən ictimai fəaliyyətlə məşğul olan bir adamam. Mənə bu günləri çox açıq şəkildə, açıq nömrədən, psixoloji təzik yöntəmi ilə gecə saat 12-nin yarısında zəng edib deyirlər ki, atanın, babanın, torpağını bizə ver. Verməsən, bəs biz belə elə. Bəs mən bu dövlətin vətəndaşıyam. Bu ölkənin prezidenti deyir ki, Azərbaycan Qafqazın dünyanın sabit ölkəsindən biridir. Bu hanı bə sabitliyi anlayışı və harada qaldı? Yeri gəlmişkən, Şəhriyar bəy, son 4-5 ayda Axstafadan başlayaraq icra başçılarının çox rüsvayçı şəkildə həbslərinin şahidi olmuş. Mən nəyə görə bunu demək istəyirəm? Bax, Biləsuvarda baş verənlər, İmişlidə baş verənlər, ondan öncə Nefsalada baş verənlər, Axstafa, Yevlax qonşu, sizə qonşu Yevlaxın keçmiş icra başçısının həbs olunması, hətta Mədəniyyət Nazirliyində belə o təmizləmə, dırnaqçində təmizləmə işləri gedir. Belə bir dönəmdə yenidən Tərtər kimi həssas bir rayonda icra başçısının bu haranlığı deyək, yəni mən bilmirəm nə qoyam, hər halda bu siz demişkən araşdırmaya açıqdır. Əgər gerçəkdən bu fakt varsa, bunlar da haranlıqdır. Ya özbaşınalıq deyək. Bu icra başçısının və yaxud da başqa regionlarda fərq etməsi hansısa bir regionda biz hər halda indi Tərtərdən danışırıq. Hər hansı bir özbaşınalığına
vadar eləyən nədir? Bəs düşünmür ki, bu ictimailəşsə, bu özbaşınalıq halları ictimailəşsə, həmin o qara maskallar mı deyək, həmin o Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşlarının bir yolun qapısını döyməsi də mümkündür. Mən çox maraqlıdır mənə. Bilirsiniz, hər bir cinayətin motivi olur. Mən ixtisasçı hüquqşünasam da. Cinayətin motivi olur. Cinayətin motivi iki cür ola bilər. Bir, bu adam, bax bu kateqoriya olan adamların himayəçiləri, ki mən bu elementlərini hiss eləmişəm. Nümunə çəkim. Prezident 2019-cu il fevral ayında keçirilən parlament seçkilərində deputatların qarşısında çıxış edərkən nə dedi? Dedi ki, əvvəlki kimi olmayacaqdır, vətəndaşları dinləyin, vətəndaşlarla işləyin. Doğru mu? Bəli. Sahib Aliyevə zəng eləyirəm. Bundan əvvəl Sahib Aliyev 2018-ci ildə mənə zəng eləyəndə mən onun telefonuna cavab vermişəm. Sahib Aliyevə zəng eləyirəm, Sahib Aliyev mənə cavab vermir. Məcbur qalıb mətbuata və yaxud da ki, ictimai müzakirəyə başlayıram. Bu, saymazyanın münasibəti deyilmi? Bu, saymazyanın münasibətin cəsarətini Sahib Aliyev, Müstəqim Məmmədov, nə bilim, orada olan o müxtəlif vəzifələri tutan yüksək məmurların, köməkçilərinin yeznələri. Bunlar, bu nədir? Yəni, bu neçə gündür, yəni iki gündür sərf edilib ki, sosial şəbəkələr sizin müraciətlərinizi tirajlayır, qeyd edir, müzakirəyə çıxarılıb. Sahib Aliyevdən hər hansı bir reaksiya yoxdur. Yox, Sahib Aliyev kimə reaksiya veribdir ki? Sahib Aliyevə hansı tərtəri çıxa bilir ki? Sahib Aliyevi tərtəri harada görə bilir ki? Bilirsiniz, Rüfət bəy, mən bütün bu məsələlərlə bağlı 2015-ci il parlament seçkilərindən sonra dayanmışam və danışmamışam. Düşünmüşəm ki, Respublikanın rəhbərliyimi, nə bilim, hakim iqtidar simalarımı düşünərlər ki, mən parlament seçkilərində deputat mandatını ala bilmədiyimə görə kimdənsə qərəzli olam. Mənim atam rəhmətə getdi. Ölənlərinizə rəhmət. 2016-cı ilin fevral ayının 28-sində. Rəhmətə gedəndən sonra mənim atamın rəhmətə getdiyi an bir ildə, illiyi tamam olanda saxta bir batalyon filmi çəkdilər. Həmən bu həbs olunan Mədəniyyət Nazirliyinin mavini, həmən o işdən çıxarılan Mədəniyyət Nazirliyi və Tərtər rayon icra hakimiyyəti ilə bir yerdə. Batalyon filmində Sərdar Həmidovun adı bir dəfə çəkilmədi. Maral. İlinin tamam olduğu gün yayımlanıb bu tərtərdə. İli olduğu gün, yəni ölüm il dönümü, bunu yayımladılar. O vaxtı da bir yazı yazdım. Orada amma məsələ burasındadır ki, 93-94-cü ildə artıq Ali Başkomandan Heydər Əliyev idi. Heydər Əliyevin də adını çəkmədilər. Ancaq Müstəqim Məmmədova yaxın olan o bir qrup çevrə orada dedi ki, müharibəni biz aparmışıq, Tərtər ayrı bir ölkə olubdu və udmuşuq biz də qəhrəmanıq, buranın da yiyəsi bizik. Məntiq buydu. Diqqətinizə çatdırım. Heydər Əliyevin 50 illik ömründə yalnız 2 dəfə adı sənətli filmlərdən çıxarılıbdı. Biri BAM haqqında hazırlanan film, Politbüronun haqqında o vaxtlarım. Baykal-Amur magistralı. Bəli, bəli, bəli. Orada olmayıbdır, götürüblər. Həmən o çəkilişi. Qarbaşov dönəmində çəkilmişdir. Bəli, bəli, bəli. Həmən onu götürmüşdülər. Bir də bax bu tərtərlə bağlı olan hissədə. Sırf Azərbaycan tarixini satılaşdırmağa görə. Yəni, Müstəqim Məmmədov əgər bu işdə ta ki sponsor olubsa, bu işin yaradıcısı olubsa, bu riskə niyə getsin? Yəni, Heydər Əliyevin adını oradan götürməklə. Himayəçisi elə deyib də. Kim himayəçisi? Kimdir himayə eləyən sizcə? Valla, mən bilmirəm, Müstəqim Məmmədov müxtəlif adamların adını çəkir. Yaxşı iş görəndə bir adamların adını çəkir. Pis iş görəndə həmən o Respublikada bu müsbət bu addımları görən və inandığımız qüvvənin adını çəkir. Mən aydınlaşdıra bilmirəm onu. Ancaq mən onu demək istəyirəm ki, 2016-cı ildən sonra mənim atam Sovet dövründə əmək fəaliyyətinə Tərtərdə, Tərtər Ağdərə yolunun kənarında yerləşən mağazada başlayıbdı. O mağazanı Azərtifağın balansında olubdu. Azərtifağın balansında olubdu və mirasçı kimi ödəmələrini də eləyib. Həbsdən çıxandan sonra orada nəsə hansısa bir ödəmə çeklər durur məndə Tərtərdədir. Ödəmələndir. Müstəqim Məmmədov sırf bu düşmənçilik ənənəsini davam etdirməkdən ötəri mənə mirasçı kimi təklif etmədən onu satıb öz sürücüsünün adına keçirdi. İndi başqa bir adam. İntellektual tərəfinə toxunduz. Mən bu sualı təkrar vermək istəyirəm ki, burada biraz intellektuallığı da aşan kriteriyalar var. Yəni, birbaşa Tərtərin müdafiəsinə başlıq etmiş bir insanın dədə-baba yurduna belə müdaxilə etmək,
işlədiyi yeri kiməsi sürücüsünə satmaq, bu biraz belə ağıl almayan bir şeydir. Bunu necə siz dəyərləndirə bilərsiniz? Mən izah edeyim. Tərtər cəbhə bölgəsindədir və Tərtərdə əhali hər zaman döyüş ruhunda qalmalıdır. Əlbəttə. Və əhalinin cəbhə bölgəsində döyüş ruhundan salmaqdan ötəri görülə biləcək ən yaxşı iş nədir? Rayona xidməti keçmiş, rayonun müdafiəsində qəhrəmanlıq göstərmiş, şəhid övladları, şəhidlərə olan münasibəti, stimuldur, təbii ki. Stimulları yerdən yerə vurub, Azərbaycan dövlətinə qarşı ehtimadı, ehtibarı məhv eləyib sıradan çıxartmaqdır. Ya, mən artıq burada vətənə xəyanət amilləri axtarıram. Ha? Bu vətənə xəyanətdir. Cəbhə bölgəsində olan bir rayonda, əgər sən şəhidin övladının haqqını qəsb edirsənsə, əgər sən gəlib insanların evinə göz tikirsənsə, əgər sən qaynananın adına nə bilim torpaq sahəsi alırsansə, dövlətin subsidiyalarını müxtəlif adlarla mənimsəyirsənsə, sən nə işlə məşğulsən? Vətənə xəyanətdir də bu. Yəni, çox təəssüf edirəm ki, gerçəkdən bizim bəlkə də hansısa aran rayonlarından birində olsaydı, məsələnin bu qədər ajotaj yaradacağını mən düşünmürdüm. Məhz Tərtər. Məhz artıq 25-27 ildir ki, Tərtər ön cəhbə sayılır Azərbaycanda. Fəz bəy, Tərtər hamıdan çox, yəni əvvəlki cümləmə, cinayətin motivi olur. Hamıdan çox iki qütbə zərər vurubdur tarixdə. 92-94-cü il. Bax, mən istinad nöqtələndirəm. Mixail Jırıxovun 3-cü polkuya yazdığı, Kommersant qəzetinə 93-cü ildə yazdığı yazıları da nəzərdən keçirə bilərsiniz. Həmən yazıların plan tərkibi buydu ki, Tərtər işğal ediləcəkdir bu Heydər Əliyev hakimiyyətə gələndən sonra. Onlar çox istəyirdilər ki, neft kontraktının qabağı alınsın və Azərbaycanı bundan ötəri neynəmək lazım idi? Da baskıda Yevlax magistral yolunu bağlayıb ikinci anklav bölgə yaradacaqlar Bakı ilə Qazax. Və Azərbaycan parçalanacaqdır, təslimçi sülhən bir şey edəcək. Və bunun nəticəsində də əhalini Heydər Əliyev iqtidarına qarşı yönləndirəcəkdilər. Bu baş vermədi, Tərtər işğal edilmədi. Kimlər eləyəcəkdi bunu? Bu plan mı kimi aiddir? Yəni, şimal qonşumuzadır. Təbii, Rusiyayı. Hə, eləyə bilmədilər. 94-cü ildə ən şiddətli aprel ayında artıq mayda ateşkəs imzalanmalıydı. May ayında Tərtərdə ən şiddətli müharibə getdi. Respublikanın Ali Başkomandanı Heydər Əliyev idi, rayon özünün müdafiə komitəsinin sədri də Sərdar Həmidov idi. 94-cü ilin mart ayı. Bəli, aprel ayı. Aprel ayı. Və bu baş vermədi. Bu birinci məsələ. İkinci məsələ, Tərtərdə çox sayda erməni terrorçusu cəzalanıbdı. Mən bilmirəm, bu iki hadisənin Müstəqim Məmmədovla nə kimi əlaqəsi ola bilər. Amma mən motivə baxmaq istəyirəm. Əlaqəsinin olmamasını sübut etməkdən ötürü, yəni bu işləri görməməlidir, elə deyil. Mən belə başa düşürəm. Çox təəssüf ki, bizim verilişin vaxtı sona çatdı. Mən sonda istəyərdim ki, bundan sonra atacağınız addımları eşidək sizdən və konkret olaraq kifayət qədər media və sosial şəbəkələr bundan bağlı mövqe sərgilədilər, yəni sizin mövqeyinizlə bağlı ki, yəni, belə olmaz, yəni reallıq budur. Niyə şəhidin yurduna göz tikirsiniz? Amma sizin bundan sonra atacağınız addımları eşitmək maraqlı olar. Tərtər rayon icra hakimiyyəti deməli açıqlama veribdir mətbuata və deyibdir ki, Şəhriyar Məclisadə o ərazini zəbt edibdir. Yəni belə çıxır ki, mən özüm öz atamın ərazisini zəbt etmişəm. Hörmətli Müstəqim Məmmədov, mən bilmirəm sən necə həyat yaşamsan, amma bizdə öz dədə malını zəbt eləmək anlayışı olmur. Əgər biz ümumiyyətlə torpaq zəbt etmək barəsində olsaydı, o rayonun icra başçısı mənim atam olubdur. Mənim atamı o torpağa elə bizdə olardı da, yəni o ətraf torpaqlarda. Bu nə məntiqdir? Bu nə ucuz şoudur? O rayonun başçısı olub, mənim atam. Mənim atamın bir obyekti o yoxdur orada. Sən o kişinin adını tutursan, o kişinin evinə sən yönəlirsən. Rüfət bəy, birinci məsələ odur ki, bu məsələ şəxsi məsələ deyil mənim üçün. Bu Müstəqim Məmmədovun şəxsi məsələsidir. Mən 2015-ci il parlament seçkilərindən sonra Tərtərlə bağlı ağzımı açıb bir kəlmə deməmişəm. Və ona görə yox ki, Müstəqim Məmmədovdan çəkinmişəm. Müstəqim Məmmədov mənim üçün... Yəni, fərdiləşməsin məsələ. Müstəqim Məmmədov mənim üçün bu dövlətin bir kreslosudur. Müstəqim Məmmədov deyə bir adam yoxdur mənim üçün. Kreslodur. Bayraq var, gerb var, prezidentin imzası var, Müstəqim Məmmədov yoxdur. Və mən heç bir zaman şəxsi zəmində heç kimlə mübarizə aparmamışam.
Mənim üçün Sahib Aliyev şəxsi də yoxdur. Amma mən bunların praktikasını bilirəm. Sahib Aliyev parlament seçkilərindən əvvəl ASTV-də çıxdı, İskəndər Həmidov başladı tənqid eləmək ki, 92-ci ildə studiya baskın elədi. Biz bu günləri Tərtərdə araşdırma gedir. Tərtərdə dövlət yoxlamalara başlayırdı. Müstəqim Məmmədov da Şəhriyar Məclisədə və Həmidov ailəsindən dəbilqə kimi istifadə etmək istəyir. Mən buradan Azərbaycanın dövlətinə müraciət etmək istəyirəm ki, imkan verməyin ki, orada haqqı qəsb olunan, torpağı, evi qəsb olunan insan bu kombinasiyayla manipulyasiya edib Azərbaycan dövlətinə zərər vura bilsin. Bu sizin əlinizdədir, sizin qələminizin əlindədir, dövlətin analitik mərkəzlərinin əlindədir. Onlar təhlil eləsinlər. Əgər mən yalan deyirəmsə, bütün sərtliyinə məsuliyyət daşımağa hazıram. Amma mən həm də onu demək istəyirəm ki, Respublikada, icra orqanlarında, aparılan islahatlar fonunda bu hadisənin baş verməyi təmiz təxribatdır. Çox gözəl. Şəhriyar bəy, mən düşünürəm ki, bu ölkədə çox haqsızlıqlar şahid olmuşuq. Millət adətən bir ədalətli məhkəməsi ilə övünər, bir də güclü ordusu ilə. Biz güclü ordumuz olsa da bir neçə gün bundan öncə Şuşada rəzalətə reaksiya vermədik. Onu da təbii ki, fərqli yöndən dəyərləndirmək olar. Bir də ədalətli məhkəmə bu ölkədə illərdir biz həsrət qalmışıq toplum olaraq. Amma aşağı yuxarı haqsızlıqlar edənlər bu ölkədə ya imitasiya xarakterli də olsa, ya gerçəkdən də o adamın cinayəti sübuta yetirilibsə, cəzalandırılırlar. Və mən düşünürəm ki, sizlə bağlı da elə biz kanalın üçün efirindən, verilişimizdən istifadə edəyik. Biz də müraciət edirik ki, haqlı, haqq olan yerini tapsın. O cümlədən ki, bu məsələdə əgər haqq olan Şəhriyar Məclizadə deyilsə, onun ailəsi deyilsə, gerçəkdən biz onun əleyhinə qərar çıxarılmasının da tərəfdarı olur. Amma görünən budur ki, şəhidin yurduna, dedaba yurduna müdaxilə olunur və bununla bağlı gerçəkdən ədalətli qərar gözləyir. Bu, təkcə bizim bu verilişin çıxardığı qərar deyil, həm də Azərbaycan ictimaiyyəti bunu tələb edir. Çox təşəkkür edirəm, bir də uğurlar diləyirəm sizə. Şəhriyar bəy, inşallah bu məsələ tezliklə öz ədalətli həllini tapar. Biz də kanalın üçün olaraq bu məsələdə haqqın yanında olduğumuzu bəyan etmək istəyirik. Sizə təşəkkürlər. Əzizləyicilər, verilişimizin qonağı itatist.com saytının baş redaktoru Şəhriyar Məclizadə idi. Cənab başçımız da ki, bizi vaxşı gedirsən yanına, it qapıdan qovur. İçəri qoymur girməyə, qəbul eləmək istəmir. Prezidentimiz bir belə Tərtər rayonunu icra başçısına tapşırıb. Amma heç kimə baxmır. Təbii fəlakət zamanı evləri yararsız hala düşmüş Tərtərli ailə icra hakimiyyətindən müraciət edib. Hazırda çadırda yaşayan ailə bildirir ki, Tərtərin icra başçısı onların şikayətinə heç bir məhəl qoymur. Məsələ ilə bağlı, qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Biz Tərtər rayonu Hüseynin kəndində yaşayırıq. Fevral ayının 25-də təbii fəlakət nəticəsində evimiz uçub. Hal-hazırda bu çadırın içində qalırıq. Elə o vaxtdan da, o soyuqlu günlərdən də bu çadırın içində qalırıq. Burada da yaşamaq olmur. İndi havalar isinibdir, istidən yaşamaq olmur içində. İcra başçısının qəbulunda olmuşam. Deyir ki, heç bir köməkli olunmayacaq sizə. Nə kənd sovet sədrimiz, nə icra başçısı, heç biri bizim işinə maraqlanmır, bizim işimizə baxmır. Qəbulunda oluruq, qəbuluna gedirik, bizi belə qəbul eləmək istəmir. Deyir, özünüz bilərsiniz, bizdik deyil. Nə dövlət sizə kömək eləyəcək, nə biz sizə kömək eləyirik. İmkan vermir, sovet sədrimiz də imkan vermir ki, kimsə bir köməkli eləyir. Deyir, hər bir yerə məlumat verir ki, özləri uçuruq.